İranın və Rusiyanın adını çəkdiniz. Onlar burada hansı manevrlərdən istifadə edə bilərlər? Sırf Pakistanın bura gəlişini məhdudlaşdırmaq hardasa? Əlbəttə ki, söhbət ölkə daxili narahatlığın yaradılmasından gedə bilməz. Çünki Azərbaycanda daxili stabillik dəmir kimin formalaşdırılıb. Yəni, nə 90-cı illərin əvvəllərindəki kimin etnik problem formalaşdıra bilərlər, nə də hər hansı silahlı bir müxalif qüvvə yaradıb onun üzərindən hərəkət eləyə bilərlər. Sadəcə olaraq burada yeganə təzyiq vasitəsi ermənilərdir hələ ki və həm İran üçün, həm Rusiya üçün mövcud vəziyyətdə Azərbaycanı narahat edə biləcək yeganə rıçaq və yaxud da qarmaq və yaxud da bir narahatlıq mənbəyi Ermənistandır və ermənilərdir. Qarabağdakı ermənilərdir. Lakin ermənilər də artıq bəzi məsələləri anlayıblar və hesab eləyirəm ki, bundan sonra Nikol Paşinyan hökuməti və Ermənistandakı digər siyasi dairələr nə Rusiyanın, nə İranın, nə də ki digər ölkələrin fətvası ilə, fitvası ilə və yaxud da təhriki ilə Azərbaycana qarşı hər hansı bir addım ata bilərlər.